Sosyal şebekede intihar eden Yelena Hacıyeva'nın anası Sevim Hüseynova ile kızının en yakın rəfiqəsi 9. sinif şagirdi Züleyxa Şirinova ile insanları şok eden yazışması yayılıb. Big Az Bakı WSA istinaden haber verir ki, screen edilen yazışmada 14 yaşlı məktəblinin anasının kızına olan laqeydliyinin şahidi oluruq. Hə, Zulya, bilirəm. Bütün bunlar artık məni bezdirib. Ümumiyyətlə, mən onu bu məktəbdən çıxarıb atasına tullayacağım. Artık mənə bu lazım deyil. Evde mənim iki uşağım var. Hələ bir xəstəxanalara qaçmalıyam. Heç yerə getməyəcəm. Mən Seymurun uşaqlarıylayam. Qeyd edək ki, Yelena Hacıyeva 6 aylık olanda onun valideynləri boşanıb. Anası Sevil Hacıyeva ikinci dəfə ailə qurub və bu izdivastan iki övladı var. Hatırladık ki, Bakı şəhərində 162 sayılı tam orta məktəbdə 14 yaşlı 8-ci sinif şagirdi Yelena Ədalət qızı Hacıyeva 2019-cu il aprelin 4-də saat 09:11-də məktəbin 3-cü mərtəbəsindən özünü ataraq intihar edib. Bu, onun ikinci intihar cəhdi idi. Bu yazışmanı şərh etməyi sizin ixtiyarınıza buraxırıq.